Salam əziz müəllimlər. Bu gün sizinlə birlikdə Microsoft Teams proqramına necə deyirlər fast review edəcəyik. Yəni onu sürətli şəkildə təkrar nəzərdən keçirəcək və siz 3 günlük təlim ərzində MS Teams-in kompüter versiyasından, yəni Microsoft Teams proqramının kompüter versiyasından nələri öyrəndiyinizi onu qısa şəkildə yada salmağa çalışacaq. İlk öncə proqramı işə salırıq. Bizi proqramın komandalar bölməsi qarşılayır. Hamınız bilirsiniz ki, siz hər hansı bir komandanın üzvü olmalısınız bu sistemdən effektiv istifadə etmək üçün. Komandaya üzv olmağın bir neçə yolu var. Ən sadə və ən çevik yolu sizə göndərilmiş komanda kodunu daxil edib komandaya üzv olmaqdır. Bunun üçün yuxarıda Join or Create Team, komanda yarat və ya komandaya qoşul hissəsinə daxil olursuz, sizə göndərilmiş komanda kodunu buraya daxil edirsiniz, təbii ki, məndə kod səhv olduğu üçün açılmayacaq və join team vurursunuz. Bu birinci yol. İkinci yolu, əgər siz komandanın içərisindəsinizsə və başqa bir adamı komandiyə dəvət edəcəksinizsə, bunun üçün də etməli olduğumuz komandiyə keçib, komanda adının qarşısındakı 3 nöqtəyə vurub, oradan get link to team, yəni komandiyə link eldi vurub Ordan götürdüyünüz linki istəyən adama göndərməkdir. Yox əgər siz administrator'sınızsa və kimisə içərədən özünüz dəvət edəcəksinizsə, bu zaman getməli olduğunuz yer 3 nöqtənin içərisindən Manage Team, yəni komandanı idarə et, komandanı idarə et bölməsindən də Add Member, yəni üzv əlavə et. Bunu vurduğunuz zaman həmin şəxsi bura müəllim və ya şagird kimi əlavə eləyə bilərsiniz. Bunun üçün də bizə həmin adamın Teams kodu təbii ki lazım olacaq. Bu şəklə də bu nəzərdən keçirdikdən sonra yenidən əsas səhifəyə qaydıram. İkinci mən sizə göstərmək istəyirəm avto cavabları. Avto cavab deyəndə əslində status message gedir. Həmin status mesajlarını necə aktivləşdirir və söndürəyik? Adımızın üzərinə vururuq. Bu zaman burada fikir verin, mənim status mesajım var. Mən o mesajı sizin üçün silirəm və indi mən ora təkrar status mesaj əlavə edəcəm. Burada yazır ki, get status message, onu vurursuz. Bu zaman yazırsınız ki, İndi məşğulam, misal üçün. Bir cədidə mən dil dəyişim. İndi məşğulam bu şəkildə. Yazmadım. İndi məşğulam. Belə bir ifadə yazırsınız və status mesajınızı Ə, hər kəs kim ki mənə mesaj göndərir, ona da göstər bəndini aktivləşdirirsiniz. Sonra da müddət seçirsiniz. Yəni sizin status mesajınız hansı müddətdə aktiv olsun? Məsələn, mən seçirəm ki, 7 disk, yəni bu həftə ərzində bu status mesaj görünsün. Bu status mesaj harda görünür? Bunun dan vurduğunuz zaman sizin artıq status mesajınız var. Kimsə hansısa bir qrupun içərisində @ işarəsindən istifadə edib sizi tag etmək istəyəndə, burada fikir verim, bizim Sabaçka işarəmiz var. Bilirsiniz, bunu kimizə tag eləmək üçün istifadə edirik onu. New message yerinə daxil olursunuz və oradan sabaçkanı qoşursunuz, kiminsə adını məsəl üçün çəkirsiz. Kiminsə adını çəkdiyiniz zaman əgər həmin adamın status mesajı varsa, siz həmin mesajı buradan oxuya bilərsiniz. Gördüyünüz kimi bizdə heç bir müdavimimizin status mesajı yoxdur. Yəni ki, onlar qısa müddətə qoyublar və status mesajlar silinib. Yəni siz adını çəkdiyiniz zaman həmin adamın özü üçün yazdığı status mesajı sizdə görünür. 3-cü vacib məsələ: Komandalar səhifəsinin görünüşünün dəyişdirilməsi. Bəzən olur ki, siz bu səhifəni belə görmürsüz. Bunu siyahı kimi görürsüz, bunu necə dəyişdirəcəyik? Bunu dəyişdirmək üçün yuxarıdan yenə də Ə sizin adınızın üzərinə toxunursunuz, burada settings tənzimləmələr bölməsinə daxil olursunuz. Burada fikir verin, bir neçə görünüş rejimi var. Məsələn, məndə indi açıq rəngdədir. Mən bunu dark eləyə bilərəm, yəni qaranlıq və ya high contrast dediyimiz həmin o görünüş rejiminə də keçə bilərəm. Məsələn, mən default olaraq saxlayıram. Burada isə fikir verin, grid view hal-hazırda məndə elədir. Əgər list view vursam mən, məndə də komandalar siyahı şəklində fikir verirsinizsə görünür. Bura siyahı şəklində görünürsə problem yoxdur. Aşağıda çarx işarəsi yenə var. Həmin çarx işarəsindən switch view vura bilərsiz. Bu da ikinci bir yoldu. Burdan grid view seçib tezdən buranı bağlaya bilərsiz. Bunu da etdik. İndi isə gəlin bunlardan əlavə komandanın içərisində üzvlərlə bağlı da bir neçə məşğuliyyət icra eləyək. Hər hansı bir komandiyə daxil oluruq. Komandanın adının üzərindəki üç nöqtəni gururuq adın qarşısındakı və ondan sonra manage team yəni komandanı idarə et düyməsindən istifadə edirik. Bu zaman siz komandanın içərisindəsiz, fikir verirsinizsə burada mən komanda üzvlərinə müəyyən bir şərti işarələr, yəni tag dediyim həmin o taglardan əlavə etmişəm. Məsələn, əgər Murad Yusifov bizdə administrasiyada olundsa, mən məsələn bunun qarşısına admin tagını əlavə eləyə bilərəm. Burada yazır ki create admin tag, admin tag yarat, admin tag yaratdım. Elə alınma həmin admin tagını yenə də tətbiq edə bilərəm. Tapıram həmin o admin taqını, burdadır və apply. Bu nədir? Bu taqlar nə işə yarayır? Təsəvvür eləyin ki, burada müxtəlif müəllimlər özlərini taq ediblər. Mən həmin taqlardan istifadə edib bir neçə müəllimə eyni zamanda mesaj göndərə bilərəm. Məsələn, mən istəyirəm ki, Sumqayıt müəllimlərinə bir mesaj göndərim. Sumqayıt sözünün üzərində saxlayıram. Taqda Sumqayıt kimi taq olunan neçə nəfər varsa, hamısı çıxır. Saylarını görürsüz, 7 nəfərdirlər. Və bu zaman mən, əgər Chat with group dediyim zaman həmin Sumqayıt müəllimlərindən ibarət bir qrup avtomatik olaraq yaradılır və həmin yazdığım mesaj Sumqayıt müəllimləri qrupunun içərisinə daxil edilir. Bunu da öyrəndikdən sonra qrup tənzimləmələri ilə davam edək. Qrupu idarə etmək üçün <coughs> istifadə edəcəyimiz əsas sistem Manage Team-dir. Manage Team-dən daxil oluruq, qrupu idarə etmək istədiyimiz şəxslər burada görürsüz siz bunları. Bunlar hamısı qrup sahibi kimi qeydiyyatdan keçiblər. Biz hər hansı bir qrup sahibini qrupdan uzaqlaşdıra bilmirik. Əgər biz qrup sahibini qrupdan uzaqlaşdırmaq istəyiriksə, bu zaman əvvəlcə onun vəzifəsini aşağı salmalıyıq. Məsələn, tutaq ki, burada Ramilə Qafarova bu dəqiqə qrup sahibidir. Mən onu əvvəlcə member eləyirəm, yəni üzv eləyirəm. Bir müddət sonra o artıq aşağıda üzvlər sıyasında görünür. Fikir verirsiniz? Bəli, üzvlər sıyasından gələndən sonra artıq onun qarşısında x işarəsi yaranır və bu sayədə onu, belə deyək də, çıxara bilirsiz komandadan. Bu şəkildə bunu da öyrəndik. İndi isə gəlin kanal tənzimləmələrinə keçək. Kanal tənzimləmələrində settings bölməsindən kanalın bir çox funksiyalarını, daha doğrusu qrupun bir çox funksiyalarını idarə eləyə bilərsiniz, çünki bu hələ qrupun öz tənzimləmələridir, kanal tənzimləmələri deyil. Bu arada kanalla qrupun fərqi nədir? Məsələn, bu dəqiqəçində olduğumuz Office 365 1 komandadır, qruptur. Onun kanalları isə bax bu gördüyünüz aşağıya doğru uzanan siyahıdır. Bu şəkildə indi isə gəlin biz davam eləyək, görək qrup çərçivəsində hansı tənzimləmələri eləmək olar. Qrup temasını dəyişdirə bilərsiniz. Burdan şəkil dəyişdirə bilərsiniz. Hətta adın üzərində qələm işarəsi var. Onu vurduğunuz zaman daha çox, yəni hətta qrupun adını belə dəyişdirə bilərsiniz. Bundan sonra təbii ki, mən bunu dəyişdirməyəcəm. Burdan bu tənzimləmələri eləyə bilərsiniz. Bundan sonra siz Gəlirsiz aşağı, member permissions, yəni üzv icazələri. Üzv icazələri nədir? Qrup üzvlərinə verilə biləcək icazələrdir. Burada yəqin ki, sistem sizə öz dilinizdə olacaq və bunları özünüz oxuyub başa düşəcəksiniz. Nə isə qarşısında həmin işarə aktivdirsə, deməli o icazə verilib, yəni o status aktivdir. Əgər hansındarsa söndüydüsə, bu deməkə deməli o passivdir, yəni o hal-hazırda işləmir. Ə sistemin dilini dəyişdirməyi də yeri gelmişkən göstərim. Əgər sistemdə başa düşmədiyiniz nəsə varsa, bu zaman settings bölməsinə daxil olursunuz. Oradan daxil olursunuz. Ən aşağıdakı language, yəni dil bölməsinə oradan istədiyiniz başa düşdüyünüz bir dili seçib sistemi həmin dilə dəyişdirirsiniz. Bu qədər sadə. İndi isə e, member permissions-dan sonra guest permissions var, yəni qonaq icazələri. Mənim qrupumda qonaq olmadığı üçün qonaq icazələrim bu dəqiqə işləmir, passivdir. İndi isə daha aşağı gələk, mentions, ad çəkilmələr. Mentions nədir? Az öncə mən qeyd etdim, sabaçka ilə göstərilən e, belediye ihtiyaç sabah çıkanı vurup sonra bin sadıra soyadını göstermek buna at ad değiller mention ve burada da ad çekmek ile bağlı tənzimlemelerimiz de burada yerleşir onları orada indar edirsiniz ve esas mesela team code yani komanda kodu komanda kodu nedir komanda kodu komandaya koşulmak için lazım olan koddu az önce ben videonun başında demiştim bu kodu ne full screen edebilirsiniz kod bütün ekrana gelebilir Ondan sonra kiçildə bilərsiniz bu kodu. Reset vurabilirsiniz. Kodu yeni bir kodla nəvəz edə bilərsiniz. kod değişti. Remove edə kodu ve kodu kopya kümese gönderebilirsiniz. göndərə Bu komanda kodu hakkında. Fun stuff. Fun stuff nədir? Eğer sizin komandanız ciddi məzmunlu bir komandadırsa ve istəyirsinizsə orada emojiler vs. olmasın. Bu zaman onu bak bu hissedən tənzimləyə Onun üçündür. Sonra OneNote Class Notebook Və one not class notebooku burada komandayla əlaqələndirmək üçün burada müəyyən bir, e, belə deyək də, hissələr var. Burada elə bir ciddi tənzimləmə hal-hazırda aktiv deyil. Ya mən bu hissəni sürətli şəkildə keçmək istəyirəm. Tag hissəsi, taglar. Burdan fikir verirsinizsə, eee, burada fikir verək. Bir dəqiqə mən bu ekranı biraz aşağı əliyim. Bəli. Deməli, taglar hal-hazırda kim tarafından tag oluna Bu var. Burada fikir verin. Team Owners yani komanda sahipleri veya sahipler ve üzüvler. Bu ne demekti? Biz dedik ki komandada üzüvler iki grupa bölünür. Owners yani yukarıda yerleşenler bir de ə e, menberlər, yəni aşağıda yerləşənlər və buradan siz kimin e, kimi taq eləyə biləcəyini müəyyənləşdirirsiniz. Taqlar nə idi? Taqlar da dedik ki, qarşı tərəfdəki həmin o xırdada e, adlar idi. Məsələn, Bakı Dövlət Universiteti, Göyçay kimya vəsailə bunlara tag deyilik. Və bu tənzimləmələr də oradan həyata keçirilirdi. Daha sonra biz e, kanal yaratmaq vacib məsələlərdən biri. Burada fikir verən cürbəcür kanallar var, yaradıblar. Məsələn, mən yeni bir kanal yaratmaq üçün komandanın adının qarşısında üç nöqtəyə daxil oluram. Burdan seçirəm ki, e, add channel, yəni kanal yarat. Burdan kanalıma ad verirəm. Məsələn, mən adı qoyacağam test kanal. Test, elə bəsdir, daha uzatmayaq. Burdan da bir dənə test təsvirini yazım. Test diye buradan da bir təsvir yazdım. İndi kanalın növü. Kanalı standart veya private yani gizli kanal bilərsiniz. Bu tenzimlemeni sonradan da değiştirmiyorlar. Mesela ben bir gizli kanal yaratacağım. Kanalım artık gizli kanaldı. Fikir verin eğer kanal standart kanaldıysa onu e, deyək, kanal siyasında yerini tenzimlemek olur. Ama kanal eğer gizli kanalsa onun o siyadaki yerini yani bu kənar sütundaki yerini tenzimleyebilirsiniz. Next deyirsiniz. Adding the channel kanala verilir. Ve... Kanada vədilli, indi isə mənə deyir ki, bu gizli kanal olduğu üçün, baxın, hamı bunu görməyəcək axı. Mənə deyir ki, bu gizli kanala kimləri dəvət eləyəcək? Məsələn, mən deyirəm ki, Kamil Dünyə Əməliyev, bir də ki, İlkin İsmayilov tapa bilsə, İlkin müəllimi. Bir də digə. Nəsə, e, bəli çıxdı. İlkin İsmayilov əlavə etdik və add əyirik bunlar gizli kanala əlavə olunurlar hal-hazırda 2 nəfər. Gizli kanalın normal kanaldan fərqi nədir? Məsələn, siz bu kənar sütuna baxdığınız zaman dan bu hazırdır. Burda normal kanalları görə bilərsiniz. Əgər gizli kanal varsa, onun qarşısında bax bu şəkildə bir qıfıl işarəsi olur. Gizli kanalın normal kanaldan fərqi odur ki, məsələn, Ramilə xanım məni Ə, sınaq məxəllə yaratdığı gizli kanalı əlavə edib. Gizli kanalın menyu hissəsi daha az olur. Fikir verin bu yuxarı hissəyə. O qədər də çox menyu yoxdur burda. Amma normal kanallarda, məsələn, İlkin İsmayilovun kanalında daha çox tənzimləmə yer ala bilər. Bura fikir verirsizsə. Gizli kanallar bir növ ə, gizli, yəni ə, maraqlı bir ə e, yanaşmadır. Hər kəsin görə bilmədiyi, müəyyən bir qrup insanların faydalanıb bildiyi bir kanallar yarada bilərsiniz Teams-də. Gizli kanalların maraqlı xüsusiyyəti odur ki, gizli kanallarda burda fikir verin, yuxarı hissədə mən az öncə də qeyd etdim. Həmin onu tənzimləmək istəyərlər üçün biraz daha belə deyək, e, zəyifdir. Burdan təzədən siz e, edit this channel bu kanalı idarə et vurub burdan fikir verin kanalın bəzi tənzimləmələrini dəyişdirə bilərsiniz. Ə bundan sonra bir də manage channel komandanı idarə et, komandanı idarə etdən settings-lərə keçirsiz. Member permissions, mentions, funny stuff bunlar hamısı yenidən burada yer alılar. Sonra burada nə var? Kanalın hər birinin üzərində channel notifications, kanal bildirişləri, hide kanal gizlətmək var ə gizlətmək necə olur? Məsələn, bu ümumi səhifədə görünürsə, onda kanal açıqdır. Əgər ümumi səhifədə görünmürsə, onda gizlənilib. Bu gizli kanal demək deyil. Yəni bir var haid, yəni gizlənmiş, ortalıqda görünməyən. Bir də var ki, secret, secret artıq əsirli, e, gizli o mənanəyə o mənanəyə gəlir. Admin member üzv əlavə edirsiniz, manage channel. Bunu biz dedik azınca. Burdan manage channel eləyə bilərsiniz siz. E, test kanalınızı məsələn burada mən öz istəs kanalımı yaratmışam və onu tənzimləyə bilərəm. Burdan sonra aşağıda add members get email address, kanal email address lazımsa burdan götürürsüz. Edit the channel, bu kanalı e, redaktə et və ya idarə et. Delete kanal ya da ki delete, e, leave the channel, yəni kanalı tərk et. Bunun haqqında da bir şey deyim. Məsələn, açıq kanallarda siz e, belə deyək də kanal tənzimləmələrində onları görməyə bilərsiniz. Məsələn, leave the channel deyə bir şey burada gözünüzə demir. Amma əgər kanal gizli kanaldsa, hə gizli kanalın menülərindən, yəni alt başlıqlarından biri də leave the channeldır. Baxın, bu normal kanallarda yoxdur. Məsələn, İkin İsmayilov kanalı normal bir kanaldır. Leave yoxdur. Amma məsələn burada Ramilə Qəfərova kanalı gizli kanal olduğu üçün onun üzərində leave the channel, yəni kanalı tərk et var. Ondan sonra biz kanal haqqında daha nə deyək? Bircə dəqiqə burada bunlara baxdıq mı? Bunlardan danışdıq? Bəli cancel başqa görək burada kanal tənzimləmələri ilə bağlı bir şey varmı? Menage channel var. Menage channel hal-hazırda iki nəfərdir. Settings-lərindən manage permissions, bunlar hamısı biz az öncə danışmışdıq haqqında. Başqa bir şey burada düşünürəm ki qalmadı. E, Və biz burdan qaydırıq. E, sonra gələk bura komandaları bölməsinə təkrar. Mhm. Bir də bir şeyi də qeyd edeyim. Komandalar bölməsində bir dəfə vurduğunuz zaman e, keçmiyə bilər. Məsələn, bir dəfə vururam, indi keçdi. Bayaqsa bir dəfə vuranda keçmirdi. Ona görə də onun üçün məsləhətdir ki, 2 dəfə vurasınız. Bir də bəzən olur ki, hansısa kanallar işlətmirsiniz və istəmirsiniz ki, ortalıqda görünsün, sizə mane olsun. Bunun üçün də e, komandalar, daha doğrusu, mən bəzən kanalla komandanı qarışdırıram. Ona görə də burada hidden teams, yəni gizlənmiş komandalar var. Gizlənmiş komandaları açıb bağlaya bilərsiniz. Burdan hər hansı bir komandanı gizlənmiş komanda üçün atmaq üçün. Həmin komandanın qarşısında sələcə 3 nöqtədən burdan hide var. Gizlət. Gizlət vurduğunuz zaman o komanda gəlir keçir gizlənmiş komandaların içinə. Yəni əsas sahədə görünmür. Ora təzədən keçirsiz, ondan sonra burdan show edirsiniz, göstər və ondan sonra qaydır həmin o əvvəlki yerinə. Bundan sonra gəlin komandaların birinə çıxın təzədən keçək. Burada kanallar biz yaratmışdıq. Məsələn, mənim burada özümün bayaq yaratdığım test kanalım burdadır desən burda bir dəqiqə. Bəli. Test kanalım burdadır. İndi isə mən e, burda 7 tips channel deyirəm təzədən. Burda eyni şeylərdə bir də manage channel-a keçək. Bir dəqiqə. Manage channel. Bəli, kanalı idarə et. Burda fikir verisiz də mənim kanalımda hal-hazırda 2 nəfər üzü var və mən bu üzvlərin statuslarını buradan dəyişdirə bilərəm. Bunu bilirsiz. Bundan həm də çıxara bilərəm. Bu kanalı təch sahibi mənəm. Əgər başqa birini sahib eləmək istəyirəmsə, member yerindən owner seçirəm və həmin adam artıq olur mənim kanalımın sahibi. İndi isə settingslər bölməsindən də danışdıq. Bir də burada analitik analitika bölməsi var. O da maraqlıdır. Ondan da aşağı. Kanal çündəki üzvlərin fəaliyyətini nəzarətdə saxlamaq üçün sizdə analitik var, kanal analitikası. Burada fikir verin, elə bir fəaliyyət yoxdur, çünki bu kanal belə deyək də yeni yaranmış, özdə gizli bir kanaldır. Amma generala keçdiyim zaman general üzərində biz ə, kanal fəaliyyətini izləsək əgər, burada xüsusi proqramdan istifadə edirik, insight-dan. Insight ilə kanalın aktivliyini izləsək daha çox datanın əlimizdə olduğunu görə bilərik. Baxın, bura fikir verisitsə. Bir cə dəqiqə bə qədər vaxt gedir bunun açılmasına. Belə. Bu şəkildə e, inactive students, yəni passiv tələbələr məndə yoxdu, 0-dır passiv tələbəm yoxdur. Yeni conversationlar, e, communicationlar, daha doğrusu 14 nəfər yeni ünsiyyət yaradım. Burdan track student activity vurmaqla şagirdlərin fəaliyyətini izləyə bilərsiniz. Bu cədvəl sizə hər bir şagirdin həftəlik və ya günlük fəaliyyətini izləməyə imkan verir. Baxım fikir verim, burada bir student All students bütün tələbələr, bütün tələbələr deyirəm, amma deyəsən sistemdə bir problem yaranıb. Bir dəqiqə baxaq. Bütün e, şagirdlər deməklə bütün şagirdlərin fəallığını buradan bütün həftə ərzində və ya bu gün ərzində və ya dünən ərzində izləyə bilərsiniz. Məndə sistemdə bir balaca deyəsən donma var. Ona görə mən ancaq Ramilə xanımın aktivliyini görürəm. Normalda burada all students seçdiyiniz zaman bütün şagirdlərin aktivliyini görə bilməlisiniz. Məsələn, Ramilə xanımı Siz çətin indidə Təbiç Ramilə xanımın adı gəlməlidir. Bax, buyurun. Bu da dəyişilmir. Yəni bəzən Teamsdə belə texniki problemlər yaşana bilər. Görürsüzsə, yəni Ramilə xanımın adı qalır. Və bu şəkildə bu da kanalın içərisindəki üzvlərin fəaliyyətinə nəzarət eləməyə imkan verir. Kanalda görüş yaratmaq, bu da çox verilən suallardan biridir. Hansı bir kanalın içində görüş yaradacaqsınızsa, kanala daxil olursunuz. Məsələn, mən burada tutaq ki, gəlirəm. Kamil Dünya Maliyev kanalına daxil oluram. Bu zaman kanalın üzərində fikir verin. Meet var, yəni görüş. Həmin meetin qarşısında bir xətt var. Burdan Meet now, yəni indi görüş, bir də schedule meeting, yəni görüş planlaşdır, schedule, belə deyək. Görüş planlaşdır var. Meet now vurduğunuz zaman belə bir ekran açılır sizin üçün. Həmin ekranda görüşün zəəd verirsiniz. Məsələn mən bu görüşümə greeting deyə bir add vermək istəyirəm, salamlama və Bu şəkildə əgər mikrofonlarım və s. hamsı qaydasındadırsa, mən görüşü başladıram. Join now deyirəm və görüş artıq nə olur? Başlayır. İndi isə görüşün içərisində də bəzi menyular var, onları da istəyirəm sizi xəbərdar edeyim. Bir cəhdəyə gözləyək. Bəli, artıq görüşüm hazırdır. Bu görüşdə e, mən varam, başqada hələ heç kim yoxdur. Əlbəttə bu xırda kanalların birində yaratmışam ki, çox görünməsin, üzvlərimizi narahat eləməyək, gəlməsinlər bura. İndi fikr verim, burada nələr eləmək olar? Burada əvvəlcə bu adam başlarını yandırıb söndürməklə iştirakçıların siyasını görmək və ya görməmək olar. Burada chat bölməsi var. Buyurda chat bölməsində siz məktub yaza bilərsiniz, emojilər göndərə bilərsiniz, fayl yükləyə bilərsiniz. Ümumiyyətlə, yəni qrupun verbal və qeyri-verbal ünsiyyətini ayırsanız, bura qeyri-verbal ünsiyyət sayıla bilər. Əl qaldırmaq, əli endirmək, bunu bilirsiniz. Əlinizi qaldıra bilərsiniz, endirə bilərsiniz. Əgər siz əlinizi qaldırırsınızsa iştirakçı siyahısında sizin adınızın qarşısında ə, mən mikrofonu bağlayım, bəlkə də sizə səs echo verir. Bəli, ə, sizin adınızın qarşısında burada fikir verin, əl olur, əl qalxır və bu şəkildə. Hər bir iştirakçını buradan request to join vurmaqla, ə, deməli, görüşə dəvət edə bilərsiniz və ya görüşə dəvət etmək istədiyiniz adamın adını bura yazıb axtara da bilərsiniz. Məsələn, Mən burada tutaq desək Vincəliyeva yazdım, tapdım. Bu adamın adına vuran kimi həmin adama burdan zəng gedir və o həmin bu zəngə dəvət olunmuş olur. Təbii ki, mən bunu burada indi eləməyəcəm. Bundan sonra en vacip meselelerden biri zenkte kameraların ve mikrofonların idaresi bir de ekranın paylaşımıdır. İndi fikir verin hep bura. İndi bu üç noktaya da geçecek. Burada fikir verin kameranı yandır söndür. Bu buradan tənzimlenir. Bu da mikrofondu yandırıp söndürürsünüz. Bu ise ekran paylaşımıdır. Ekran paylaşımı ne için? Mesela bak bunu vurduğum zaman aşağıda balaca ekranlar gelir. Cürbəcü ekranlar. Bu ekranların en birincisini yani screen, your screen yani sizin ekranınız bunu seçirsiniz. Və bundan sonra sizin ekranınız paylaşılır digər üzvlərlə. Burada yuxarıda bir məsələ var. Include computer sound. Kompyuterin səsi daxil olsun, bu ya yox. Məsələn, siz o iştirakçılara YouTube-dan bir video və ya hansısa bir video çək nümayiş etdirəcəksinizsə, bu düyməni aktivləşdirin. Yəni həmin videonun radno səsi bu paylaşımın içinə daxil olsun və qarşıdakilər həmin videonun doğma səsinin, yəni üstündəki səsi eşidə bilsinlər. Əgər siz nəsə yazacaqsınızsa, bu zaman sizə lazımdır Microsoft Whiteboard. Whiteboard nədir? Whiteboard ağ lövhədir. Whiteboard-a vurursunuz, mən hal-hazırda öz ə istraxtıramla ağ löfə paylaşıram. Ağ löfəni paylaşanda iki rejimdə paylaşa bilərsiz. Burada fikir verin. Present file board only can edit yalnız redaktə rejimində, bir də um, only you can edit yalnız siz redaktə edə bilərsiniz. Bir də collaborative, yəni birgə iş kimi Bunu buradan da tenzimleyebilirsiniz. Mesela buradan bir iki şey icazə ver veya verme. Buradan bunu yandırıp söndürebilirsiniz. Ha, bu ne üçündü? Bu sadece yazmak üçündü. Mesela siz burada öz ideyalarınızı bu şekilde çekip gösterebilirsiniz ki benim böyle bir ideyam var. Sonra bu ideya böyle bir ideya geçir vesaire vesaire. Diğer iştirakçılar da ondan sonra sizin fikirlerinize müdaxilələr edə bilərlər ki, hə, bəs bu ideya yaxşıdır, yox bu ideya pisdir. Belə birə orada işləyə bilərsiniz. Çox maraqlı bir sistemdir. Whiteboard çox rahatdır. Məsələn, adi tekst əlavə edəcəksinizsə burdan gəlirsiniz. Whiteboard sizə imkan verir ki, məsələn, hansısa bir teksti, e, belə deyək də, qələmə ehtiyac duymadan birbaşa bura Yəsasınız, mobil cihaz onu ora əlavə edirsiniz. Və ya stiker istəyirsinizsə, stiker də var. Stikeri də buradan götürürsüz və buradan stiker əlavə edirsiniz white board-unuzun üzərinə. Bu da white board çox rahat bir tətbiqdir. Ona görə vaxt aparmasını istəmirəm. Ekran paylaşımını dayandırmaq üçün Burda deməli, sizə görə ekranı bütün paylaşmışsınızsa, bu işarə X yanında bir X olur, onu vuruq bağlayırsınız və ya axı ekran paylaşmışsınızsa, stop presenting, yəni paylaşımı dayandır. Həmin zaman siz ekran paylaşımını dayandırmış olursunuz. Ondan sonra zənglə bağlı daha nə? Zəngi söndürməyin 2 qaydası var. Biri varlayıb, yəni mən çıxım, zəng qalsın. Bir də onun böyrəyində var, end meeting, yəni zəngi tamamilə bağla. Əgər bunu vursanız, bu zəng tamamilə bağlanır. Yəni zəng tamam deaktiv olur. Onun sonra iştirakçı siyasətinin ən üstündə bir üç nöqtə var. Həmin üç nöqtənin içində 3-4 dənə tənzimləmə var. Bular gəl nəzərdən keçirək. Baxın burada do not allow attendees to unmute. Yəni mən iştirakçıların mikrofonunu bağlamışamsa, onlar öz mikrofonlarını aça bilməsinlər. Bu işarədən istifadə edib hamının mikrofonunu bloka qoya bilərsiniz ki, onlar özləri mikrofon aça bilməsinlər. Yalnız siz ə onlayn mikrofonlarını lazım gələndə təzədən aça bilərsiniz. Ondan sonra burada minus permissions var. Buna indi birazdan gedəcəyik. Bunun deyim sizə download attendance list. Əgər siz bir iclas keçirdisinizsə və iclasda kimin iştirak etdiyini, kimin iştirak etmədiyini, kimin nə zaman gəldiyini, nə zaman çıxdığını bilmək istəyirsinizsə, download attendance list, yəni iştirakçı siyahısını yükləvəndirən istifadə edə bilərsiniz. Bir də ki, manage permissions bunu dedik. Bu manage permissions məndə Microsoft Edge-nə açılır, amma mən istəyirəm ki, bu Microsoft Edge-lə yox, Chrome brauzer ilə açılsın ki, biz bunu rahat görə bilək, çünki mənim hesabım Edge üzərində deyil. Bəli, Chrome brauzeri ilə açılır hal-hazırda və mən də sizin kimi gözləyirəm. Mhm. Aydındır. Eee, bir qədər gözləyirik və deyəsən bu biraz çox çəkəcək. Vaxtımız gedir buna. Gəlin biz davam eləyək Teams-dən. Enable extension. Remove from Chrome. Bəli, gəlin biz davam eləyək. O açılanda gedib ona doğru tərəf baxarıq. Bundan sonra bu üç nöqtə, üç nöqtənin içində nə var? Üç nöqtənin içində ilk öncə device settings qarşılıq. Bu qurğu tənzimləmələridir. Mikrofonları və ə, kameranı buradan tənzimləyirsiniz. Meeting options, görüş tənzimləmələri dediyimiz meeting optionslar burdadır. Bunu vurduğunuz zaman görüşlə bağlı bəzi tənzimləmələr qarşınıza çıxır. Burada bir maraqlı məqam odur ki, burdakı əslində görüş tənzimləmələri mahiyyət etibarı ilə burdakı görüş tənzimləmələri ilə eynidir təxminən. Demək olar ki, indi baxın burada yuxarıda üç nöqtədə <coughs> Manage permissions var idi, icazələri idarə et və həmin o tənzimləmələr həm də burdadır meeting optionsda. Məsələn siz əgər hamıya birdən birə ekran paylaşma icazəsi verəcəksinizsə, sizdə bir 20 nəfəriniz varsa, onu buradan edə bilərsiniz. Məsələn, only me yalnız mən, everyone, yəni hər kəs, people in my organization mənim təşkilatımdakilər, specific people yada xüsusi bir qrup insanlar. Mən adətən everyone deyirəm, qoy hamı paylaşa bilsin deyə. Və salam. Burda deməli daxil olduq. E, meeting details, meeting notes, meeting notes də var. Meeting notes nədir? E, İcazə qeydləri. Əgər sizə lazımsa istədin, çox istədilən bir şey deyil bu. Ondan sonra qalereyanın üç görünüş rejimi var. Birincisi xırda qədər rejimdir. İştirakçı sayı 9-a qədər olanda bunu istədirik. İkincisi böyük qalereya rejimidir. 25 iştirakçını ekranda görə bilərsiniz rahat. E, ondan sonra onun aşağısında da ümumi belə izas rejimidir. Orda isə bütün çıraçlar hamısı sidenyalarda, kreslolarda oturur və siz onları buradan izləyirsiniz. Bir də bunun altında full screen var, yəni tam ekran var. E, baxın burada aşağıda e, canlı captions, yəni canlı alt yazılar var. Live eternal live captions, yəni e, canlı alt yazıları aç. Buna ehtiyacınız də, əgər siz azəmlərlə söhbətdəsinizsə, azəmlər danışırsa, bu zaman bu faydalı ola bilər də başqalan deyilən hər şeyi ekranın altında sizin üçün yazacaq, deyəcək. Təbii ki, sizinkini başqalarına yox, başqalarının danışdıqlarını sizin üçün yazıb göstərəcək. Bundan sonra aşağıda static recording, zəngi zapsetmək üçün düymə burdadır. Turn off incoming video bu çox maraqlı bir şeydir. Əgər sizin internetiniz əldən artıq zəifdirsə və istəyirsinizsə ki, video gəlişi olmasın, yəni sürətiniz azalmasın, bu zaman turn off incoming video vurursunuz və bütün iştirakçıların ekranındakı videolar sizin üçün dayanır. Yəni siz heç kimin kamerasını görə bilmirsiz dado sonra onun vizual təsvirini orada görə bilmirsiz. Bunları bitirdik. Gəl mən zəngə yekunlaşdırım. Baxın end meeting end zəngi bitirdim. Və bundan sonra bunu bağladım. Və bu hələ də açılmayıb. Açıldı, bəli. Baxın burdakı tənzimləmələr də ordakı tənzimləmələr kimidir. Eyni şeylərdir. Demək olar ki, who can present vəsairo bunlar hamısı da ordadır. Burada var allow attendance, attendance to unmute iştirakçıya icazə verir ki, zəngdə öz səslərini açsınlar. Bunda buradan yes və ya no eləyib tənzimləyə bilərsiniz. Və bunu da bağladıq. Bundan sonra buranı da bağladıq. Və görək Teamsdə başqa nə var. Əsas vacib olan məsələləri mən düşünürəm ki, biz nəzərdən keçirdik. Bir də qrupa faylların əlavə olunması. Məsələn, mən burada bu qrupa fayl əlavə etmək istəyirəmsə, hansısa bir komandasından bu qrupun ya generala ya harasa onun yuxarı hissəsində files fayllar bölməsi var. Fayllar bölməsində fikir verin, müxtəlif fayllar bura əlavə olunub. Bundan sonra faylların yanında upload var, yəni yüklə. Nə yüklə? Faylı yüklə ya da folder, qovluq yüklə. Burdan seçib fayl və ya qovluq yükləyə bilərsiniz. Yüklənmiş faylları aşağı yükləmək üçün də download düyməsindən istifadə edə bilərsiniz. Başqa burada nə var? Bir cəhdəyə baxaq, görək. Hə, burada plus işarəsinin altında müxtəlif tətbiqlər var. Burada cürbəcür tətbiqləri siz buraya əlavə edib e, komandanızın, kanalınızın daha doğrusu üstüne yerləşdirə Bunlardan ən vacib olan web saytdı. Hansısa web bir birbaşa kanal içerisinde açılmağını istəyirsinizsə bundan web site'den istifadə edə Bu PDF faylları burada açmaq üçündür. Bu stream'den videoları açmaq için bu YouTube'dan videoları. Burada həmçinin müxtəlif fayllar, məsələn PowerPoint faylı olsun, Excel faylı olsun ya da Word faylı olsun, birbaşa burada açmağa da imkan verir. Bu isə Insight-dı, az öncə haqqında danışdığım, yəni üzvlərin fəaliyyətini izləmək üçün olan proqramı idi. Başqa, biz burada nəyə danışa bilərik? Bütün tətbiqlər vəsaitlər bunlar genişdir, onları heç daxil olmaq istəmirəm. Bir də burada ola bilər ki, sizə maraqlı olsun. Görüş planlaştırma. Onu ben az önce dedim. Hansa bir komandaya dahil olursunuz. Buradan fikir verin. E, schedule a meeting. Yani görüş planlaştır. Buradan vurup görüşünüzü planlaştırabilirsiniz. Ve başka da bir şey. Ben düşünürüm ki kısa video için kalmadı. Ben hamısını nezardan keçirdim. Yine de neyse etraflı izahını isteseniz bu bir ümumiləşdirici bir videoydu. Bunlar hakkında da elave video çaklar hazırlayabilirsiniz. bilərik deyə düşünürəm. Belə, diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video çəkilişdə görüşənə qədər deyirəm. Hələlik.